Salam, hər vaxtınız xeyir. Biləcəri qəsəbəsində yeni bir həyət evimiz satışa çıxıb. Bura həyətidir. 3 otaqdan ibarət evdir. Normal ölçüləri var. Bura içəridən bölünür. Bir hissə bu tərəfə açılıb qapısı. Bura həyətidir. 2 otaqdan ibarətdir. Kombi sistemi də burada. Əvvəlcə buranı göstərim sizə. Bura dəhlizidir. Bura belə bir otaqdır, qonaq otağı. Bura mətbəxidir. Bura sanitar qovşağıdır. Təmirlidir. Burada belə bir boş yer var, müəyyən əşyalar yığmaq üçün. Bura isə yataq otağıdır. Bu evi 2 ailə ala bilər. Hər iki tərəfə çıxışı var. O bir tərəfi indi göstərəcəm sizə. Buranda yenə belə həyəti var. Kifayət qədər həyəti var. Bura isə bir otaqdan ibarətdir. Bura dəhlizidir. Sağda bura yataq otağı. Real alış üçün qiymətli indirim olacaq. Bura yüngül varı təmir lazımdır. Bura sanitar qovşağıdır. Bura isə normal ölçülərdə iri bir otaqdır, qonaq otağı kimi. Yenə qeyd edirəm, bunu 2 ailə də öz aralarında məsləhətləşib, hazırlaşıb ala bilər. 2 tərəfə çıxışı var. Maraqlamaq istəyənlər bizim qeyd olunan nömrə ilə əlaqə saxlasın, bizə ətraflı məlumat verərik. Gəlib baxıb, özünüz məsləhət edə bilərsiniz. Buranı bir adam da alar, özünə 3 otaq eləyə bilər. Çox gözəl bir yerdə yerləşir. 202-92 marşrutlarına yaxındır. 301 nömrəli məktəbin yaxınlığındadır. Kanalımıza abunə olmağı unutmayın. Sağ olun, bugünə bu qədər. Təşəkkür edirik.